Məşhurumuz 5-ci elementdir. Od, su, hava və torpaq məhz onun axtarışındadır. Uşaqlıqda həmişə arzulamışam ki, məşhur bir adam olum. Televiziyada işləyim. Sambalı bir veriliş aparım. Heyf alınmadı. Diqqətli və su qədər saf Ranar Musayev. Uşaqlar, mənim də böyük arzularım vardı. Mən istəyirdim ki, həkim olum, həkim. Ax xalat giyinməyimlə, palataları gəzim, xəstələrə bir yardım eləyim. Yaxından uzaqdan belə yaxın dostlarım var. Onlara şəfa verim. Heyf alınmadı. Tələbkar və ot kimi istiqanlı Kamilə Babayeva. Mən də polis olmaq istəyirdim. İstəyirdim forma geyinim, hirsli-hirsli durum, maşınları saxlayım, deyim. Və ver qırağa saxla! Dur, çıx! Sənə dəmin anı! Sənə dəli deyirəm, anı! Hayla, baxın, uçun sən. Hop! Qırağına rəd qalın, uçun sən. Ciddi və hava kimi dəyişkən Hüsniyə Məhərrəmova. Mən səsləyirdim ki, müəllim olun. Fizika müəllimi. Yoxdur, riyaziyyat. Yox, hət düz tapmadınız, mən bilirəm. Oo, tarix müəllimi olmaq istəyirdi. Bu dəqiqə, nə fizika, nə fən. İstəyirdim, deputat olun. Geyinim, qalstukum olun. Müasir və torpaq kimi səbirli Rüfət Ağayev. Hamısın mənə ki, müəllim burada otur, orada otur, müəllim sağda otur, solda otur, düz otur. Və girin içəri, iclas başına hamı özünü tez yığışdırsın. Hazırsız? Onda getdi! Başlayırıq. Hər dəfə 5-ci element deyəndə ATV, 4 aparıcı, tokşov ağlınıza gəlirsə, deməli, siz bizim adamımızsınız. Bugün qonaq olacaq insanın uğurları bir qədər başqa sahədə olsa da, ümidvarıq ki, verilişimizə maraqlı qulaq asacaqsınız. Formatınız daxilində hər bir qonaq növbəti bir rider deməkdir və bundan heç cür can qurtarmaq olmaz. Elə onda bu məqamda gəlin riderin necə hazırlanmasına baxaq və bərabər öyrənək ki, bizim bugünkü qonağımız, 5-ci elementimiz axı kimdir? Qonağımız rəsmi adamdır. Ona görə də bu dəfə qonağı qarşılamaq üçün protokola müraciət eləməli oldu. Salam, Fuad müəllim. Rider-a əsasən sizin istədiyiniz... Fuad müəllim! Xanımlar və cənablar, millət vəkili Fuad Muradov! Sağ olun. Xoş gəlmişsiniz Fuad. Sağ olun. Fuad müəllim, bir çox deputatlar öz peşələri haqqında danışanda daha çox millət vəkili kəlməsini səsləndirirlər. Bəs siz hansı təqdimatı daha çox üstünlüyü verirsiniz? Deputat qanunda və konstitusiyada elədirsə elə, Milli Məclisin deputatı. Deputat. Çox gözəl. Xoş gəlmişsiniz verilişimizə. Sağ olun, çox sağ olun. Rəslində siz gələndə biz müzakirə edirdik ki, Fuad müəllimə necə suallar verək, hansı mövzuya toxunaq? Çünki bir qədər digər qonaqlarımızdan fərqli bir insandır. Amma düşünürəm ki, sizinlə bir çox məqamlara toxuna bilərik və mövzularda danışa bilərik. Gənclər, televiziya, əyləncə ola bilər. Ona görə başlayaq.
Amma düşünürəm ki, həmişək kimi elə rüfətlə başlayaq da, onun rubrikası ilə yox. Maşallah, yenə hazırsan, əməlli başdı. Bəli. Həmişək kimi, mən başlayıram. Bugün bu pulları əlimdə saxlamışam, hamısını özüm eləmək istəyirəm, ona görə sizə verməyəcəm. Bu deməli, da bu verilişə xüsusi ciddi hazırlıqdan xəbər verir. Getdik. Murad Fuad Raufoğlu, Azərbaycan Respublikası Gənclər Təşkilatları Milli Şurasının 4-cü sədri, Azərbaycan Respublikası Milli Məclisinin 3-cü və 4-cü çağırış deputatı. Fuad Muradov 1979-cu ilin 20 iyulun 22-sində Bakı şəhərində anadan olmuşdu. 1986-1996-cı illərdə Bakıdakı 6 saylı orta məktəbdə təhsil alıb. 2000-ci ildə Azərbaycan Dövlət Neft Akademiyasının Su Təminatı və İdarə Etmə Fakültəsini bitirib. 2000-2002-ci illərdə Azərbaycan Dövlət Neft Akademiyasında Tempus proqramı çərçivəsində neft sənayesində ətraf mühitin qorunması ixtisası üzrə magistr dərəcəsini alıb. 2002-ci ildən Azərbaycan Milli Elmlər Akademiyasının Radiasiya Problemləri İnstitutunun aspirantıdır. 1999-2001-ci illərdə Ümidli Gələcək Gənclər Təşkilatının təsisçisi və vitse-prezidenti olub. 2000-2004-cü illərdə Azərbaycan Ekoloji Layihələr Mərkəzinin baş ekoloqu, 2003-cü ildə Təşəbbüs Xeyriyyə İctimai Birliyinin təsisçisi olub. 2003-2004-cü illərdə Avropa Gənclər Forumunun Maliyyə Nəzarət Komissiyasının sədri olub. 2002-2004-cü illərdə Azərbaycan Respublikası Gənclər Təşkilatları Milli Şurasının baş katibi vəzifələrində çalışıb. Əslində, baxmayaraq ki, 3 A4 kağızı var əlimdə, onlardan birinin yarısına gəlib çatdım. Bir dəqiqəmiz bitdi. Ümid edirəm ki, digər vərəqlərdəki olan məqamlara veriliş boyu vaxt tapıb hamısına toxunacağıq. Amma Rüfət oxuyanda belə qəribə baxırdınız, elə bil ki, sanki sizə aidiyyatı yox idi bu məlumatların. Bəlkə orada yanlış məlumatlar var idi. Çağırışın biri azdı, yəni bir çağırış. Bu məlumatları mən Google-dan tapmışam. Və ona görə maraqlandım, haradan götürmüş bunu. Çünki mənim şəxsi səhifəm var, orada bütün son məlumatlar var. Bu isə Wikipedia-dan tapılıb, amma ümid edirəm ki, Wikipedia-nın redaktorları bunu vikiləşdirib düzəlişlərini eləyərlər. Bir də o radiasiya problemləri üstə toxunduz. Aha. O mənim çox ən yadda qalan həyatın səhifəsidir. Çünki mən həqiqətən orada bir çox 7 ilə yaxın müdafiə elədim. Bir neçə il bundan qabaq müdafiə eləmişim. Eləmişsiniz. Artıq elmi işçi deyirəm, artıq elmi dərəcə almışam ona görə. Onda hər kəsi bir maraqlandıran bir sual var ki, bu Qəbələdə yerləşən radiolokasiya stansiyası doğrudan da mı o qədər ziyanlıdır yerli əhali üçün, yoxsa yox? Siz niyə bu konfetləri aradan çıxartdın? Bunu Fuad müəllim bizə gətirib, ona ola bilərsiniz. Çox sağ olun. Xoş olsun. Təşəkkürlər. Ümumiyyətcə, radiasiya təhlükəsizliyi problemi Azərbaycan üçün o qədər də aktual deyil. Bizim radiasiya təhlükəsizliyi daha çox neftin emalı ilə, neftin ilkin emalı ilə bağlı olan məsələlərdən ibarət. Və nəzərə alsaq ki, işğalçı Ermənistanda Metsamor atom elektrostansiyası mövcuddur. Bizim üçün bu məsələ həm də ona görə vacibdir ki, bütün dünya görsün ki, regionda böyük bir təhlükə var. Atom elektrostansiyasının soğudma prosesində bizim çaylardan istifadə olunur. Və salam yenidən bağlı proses olduğuna görə yenidən o su buraxılır həmin çaya. Ona görə bizim üçün bu biraz ciddi məsələdir və biz də bunu vaxtında öyrənmək üçün spesialistlərin, təhsillərin yetişdirilməsi üçün dövlət müəyyən addımlar atmışdır. Bu məhz o zaman idi ki, mənim üçün o maraqlı olduğuna görə o elmi işi götürdüm. Və Rüfət oxudu, siz həm də ekologiya sahəsində də bir çox işlər görmüşsünüz, deyəsən, elmi işlə yazmışsınız və s. Ekologiya indi hal-hazırda dünya öz sahəmizə yaxın bir yer götürək də, belə deyək, şov biznesi, kino industriyası, musiqi industriyasını da belə nəzərə alsaq, bir çox məşhur insanlar, selebritilər də bu mövzuya çox yaxından toxunurlar. Həmçin, misal üçün, sonuncu məşhur Oscar mükafatçının sahibi Leonardo DiCaprio-nu da götürsək, onun ən böyük speechlərinin birində də mütləq və mütləq ekologiya problemi yer alır. Bu qlobal potepleniya, bu istiləşmə və s. və ilə. Bəli, bu da oradan da bu qədər böyük problemdir və nəyə görə ölkəmizdə bu o qədər geniş yayılmayıb hələ ki, yalnız belə deyək də çox rəsmi insanlar və o işi bilən insanlar tərəfindən bu iş görülürsə də belə adi insanlara yəqin ki, gərək elə məşhur insanlar çatdırmalıdır ki, hər kəs anlasın. Ümumiyyətcə, belə ciddi mövzularla, müzakirəsi ilə bağlı geri işi bilən adamlar müzakirə eləsinlər. O baxımdan bu normaldır ki, bunun peşəkar müzakirələrə böyük ehtiyac var. Amma iqlim dəyişikliyini siz də hiss edirsiniz yaxın. Siz görürsünüz ki, bu günlər Azərbaycanda hava necədir, bir il bundan qabaq necə olur. Bütün dünyada bu problemlər var. Bu da daha çox sənayenin inkişafı ilə bağlı olan məsələdir. Yəni, 15 il, 20 il bundan qabaq insanlar bu qədər tələbatı yox idi. Yeni smartfonlar, yeni texnologiyalar,
artıq hər bir evə daxil olub və təbii ki, bunların hamısı üçün dövlətlər müəyyən qədər infrastruktur layihələrini çoxalmalıdır. Amma bugünkü reallıq ondan ibarətdir ki, dünyada sürətlə yaşıllıq və yaşıl zolaqları azalmağa doğru gedir. Bu reallıqdır. Bu günlər Azərbaycanda şükürlər olsun ki, bu istiqamətdə dövlət tərəfindən böyük işlər görülür. Yəni, yeni parkların salınması, ümumiyyətlə, insanların ətraf mühitə doğma yanaşması bu çox vacib məsələlərdən biridir. Yəni, biz əgər gələcəyi düşünürüksə, biz təbii ki, bu işlərlə bu gün məşğul olmalıyıq. Çox maraqlıdır ki, bu yaxınlarda Facebookda bir video şarxa rast gəldim. Necə alimlər göstərir ki, gələcəkdə Mars planetini abadlaşdırıb, onu həyata, yəni insanların yaşamağına yararlı vəziyyətə gətirmək olar. Maraqlısı odur ki, Marsı o qədər pul xərcləməkdən isə onu yer kürəsində elə eləmək olmazdı ki, elə hər şey yaxşı olsun, bir də Marsa ehtiyac qalmasın. Amma hər halda bu da maraqlıdır. Məncə elə Marsa birinci gedən kim olacaqsa, üstünə sən olacaqsan, çünki sənə oralar çox yaraşar. Və Fuad müəllim. Və bizim verilişimizin formatına uyğun olaraq istəyərdim elə sizin uğur sirrinizdən və yolunuzdan danışaq. Siz ümumiyyətlə bir çoxlarının, o cümlədən də mənim təsəvvürümdə deputat obrazını dəyişdiniz. Ən azından sırf obraz baxımından, görüntü baxımından ən gənc deputat, səhv eləməmsə 26 yaşında necə oldu ki, bu gücü özünüzdə tapdınız və bu böyük məsuliyyəti üzərinizə götürdünüz? Bu, yaxın siz bilirsiniz, bu ən məşhur suallardan biridir. Yəni, ikinci dəfə həyata gəlsəniz, onu demək istəyirdiniz bizə. Və eyni zamanda, təbii ki... Dibətində bəxti gətirmirə, sual verə hər dəfə. Özü ikonu yanında oturalımda sualımız qoyur. Amma... Yox, yaxşı sualdır, yəni amma çox müzəkdir. Məncə bu dəqiqə, tamaşaçı üçün ən maraqlı sual odur. Məncə özümüzə. Mən əslində özümdə onu qeyd eləmişdim, baxa bilərsən Rüfət, mız qoymuram, bax. Yox, sənə ilə gəldiyi sualda olmamışam. Ona görə sənə burada bir təxribat yaradım sənə qarşı. Çünki ekologiyadan insanlar başqa yerdən də məlumat ala bilər, amma məhz Fuad müəllimin bu gənc yaşında belə uğurlara nail olması bu dəqiqə məhz tamışaçı daha çox maraq. Birinci şərt bu təbii ki, ölkədə yaranan şərait. Mən öz fəaliyyətimi 1996-cı ildə Gənclər Hərəkatında başladım, Əgər Neft Akademiyası oxuyan zaman. O vaxtı bəlkə də bir çoxları buna müxtəlif cür yanaşırdılar ki, bu ictimai iş nədir, bəlkə bir özü və iş tapasan, bəlkə bir savad var, müəyyən qədər bilik bacarıq var, bəlkə bir haradasa işləyəsən. Amma kim çox adamlar sual verdilər, bizim ətrafımızda olan, elə evdə də suallar verdilər ki, bu nə işdir, ictimai iş, gənclər təşkilatı, bu nə məsələdir belə? Onlar deyirdilər ki, biz öyrəşmişik sovet vaxtında komsomol olub, sonra və s. Amma mən bu işə inanmışam və mən fikirləşmişəm ki, mənim üçün bu iş xoşdur, mən bunu mütləq eləməliyəm. Bunu həqiqətən də anlaya bilmirəm, çünki Rüfət verilişdə çox nadir hallarda sual verir və nədənsə hər zaman o sual verəndə qonaqlar belə sözaltı onun suallarını primitiv adlandırır. Amma bu dəfə mən hesab etmirəm ki, o primitiv sual verdi. Mən hətta əminəm ki, heç vaxt efirdə Fuad bəyə bu sual verilməyib. Biz indi bir qədər siyasətdən də danışdıq və mənim çox, belə deyək, sevdiyim yox, amma pərəstişkarlıq etdiyim bir siyasətçi var, Kanadanın premier ministri Justin Trudeau. Və ümumiyyətlə, digər xarici siyasətçilərə və yaxud məmurlara da fikir versək, onlar bir qədər çox fərqlənirlər bizimkilərdən. Sadəliklərmi deyəm, bəlkə haradasa müəyyən mənada bu PR xod da ola bilər. Amma hər halda metroda getmələri, insanlarla şəkil çəkdirmələri və velosipedlə işə gedirlər və s. Bizdə məmurlar sanki hətta cavan insan gəncləri götürək də müəyyən belə çox balaca bir vəzifə də verdikdən sonra belə bir ifadə var da, müəllimləşmə gedir. Bu, niyə bax, belə bir hal var bizdə? Siz deyirsiniz, Kanada aparıcılar fərqli deyil. Bizdən yaxşıdırlar demək istəyirsiniz. Mən bilmirəm yaxşı, sual verəm sizə. Məndən yaxşı deyirlər. Bizim adımızdan danışmaq istəyirsiniz. Əslində, elə müstəqil ölkənin də fərqi ondan ibarətdir ki, orada hər şey eyni olmamalıdır. Mən 60-dan çox 68 ölkədə olmuşam, həm siyasətlə, həm gənclər təşkilatının həddi ilə. Və mən sizə deyə bilərəm ki, o işin içində gerək olasan ki, biləsən ki, fərq var, yoxsa yox. Ola bilər. Bu görüntüdür.
Ya söylədi əslində sualında onu da vurğuladı ki bu PR kod ola bilər. Yəni həm PR koddan da başqa bu onlar üçün artıq oturmuş bax belə bir sistemdir. Amma siyasət təxminən hər yerdə eynidir. Azərbaycanda bu gün belə şərait yaranıb ki, ildən hər şey, hər çağırışdan çağırışa gənclərin sayı çoxalır parlamentdə. Təkcə parlamentə yox, dövlət qurumlarında. Yəni bu proses belə olmamalıdır ki, mən gəncəm və mütləq şəkildə mən parlamentdə və yaxud da dövlət qurumunda olmalıyam. Təkcə gənc olduğuma görə. Çünki dünyada və Azərbaycanda mən inanıram ki, minlərcə bizdən savadlı, bizdən bacarıqlı insanlar mövcuddur. Və mən gəncəm deyənə mən mütləq şəkildə o parlamentdə olmalıyam, təmsil olmalıyam. Təbii ki, mən bunun tərəfdarı deyiləm. Bu məsələdə mütləq şəkildə insana həmişə seçim verilir. Yəni, hər bir insanın həyatında ən azı iki seçim olur. Yəni, ərdən bizə deyirlər ki, alın yazısı var, fankesin qovumudur və s. digər bu məsələlər çox-çox müzakirə. Və mənim özümə də tez-tez deyirdilər qabaqlar ki, bu necə ola bilər. Amma mən sadə bir ailədə nəm atam da, anam da mənim müəllimdir və bizim nəsildə siyasətlə parlament, ümumiyyətcə dövlət, yüksək dövlət qurumuna təmsil olan olmayıb. Bizim dördümüz də eyni dairədən seçkilərə qatılsaydıq, yəqin ki, Kamiləni seçərdilər. Çünki Kamilə bizim aramızda ən belə xalqın sevdiyi bir aparıcıdır. Doğrusu, mən nə qədər aktiv görünsəm də özümü bu sahədə heç görmürəm. O ki, qaldı digər həmkarlarıma. Ranarda Bakıya, şəhərə, ölkəyə, vətənə hisslər sanki bizimkindən bir pləkən daha çoxdur. O yəqin ki, millət vəkili olsaydı, bax, düşündüyü bütün arzu və istəklərini həyata keçirərdi və çox da xoşbəxt olardı. Cazı verin, bunu açım. Boğuldum. Məndən rəsmi adam çıxmaz. Amma sizin dediyinizdən mən elə anladım ki, siz parlamentə gələndə yaşlı daha yaşlı nəsil, sizi o qədər də yaxşı qəbul eləməyib. Əksinə, mənim o ictimai işim olduğuma görə və onların əksəriyyəti ilə mənim müsaitim olduğuma görə mənim üçün bu keçid yumuşaq oldu. Amma əslində bu normal reaksiyadır. Yəni, sizdə də mən biləm ki, sizin təcrübəvizə də var. Məni də yaxşı qarşıladılar, adamın Allahını. Siyasətçilərdən başqa, yəni istər bu mühəndiz olsun, müəllim olsun, adi evdar xanım olsun, xadim olsun, yəni fərqi yoxdur. Siyasətçilərdən başqa, hamı siyasətdən danışdığı zaman bir az mübahisə çürüdü, əşidir, bu çirkli məsələdir. Və siyasətçilər nə düşünür bu barədə? Yox, biz çirkli məsələ təbii ki, o insana bağlı olan bir məsələdir. Yəni, sanki mübahisənin sonuna gələ bilmirlər axı. Yəni, siyasi mövzular elədir ki, məişət anlamında. Lazım da deyil. Yəni, mübahisələr gedir, gəlib çıxa bilmir, artıq ortağa məxəcə gəlmək üçün bağlamaq üçün bu sözü deyirlər və ondan da söhbət bitir sanki, olur, aralarında tez, sülh yaranır. Misal ki, evdə də olur bu söhbətlər, hərdən mən görürəm, qohumlar yığışır. Yəni, filan məqələ belə yazıldı, filan, mən olsam belə eləyərdim. Filan ölkə belə oldu və təbii ki, biraz işin içində olduğuna görə mən başa düşürəm ki, yəni bu onsuz da məsələnin sonu hələ siz dediyiniz kimi olacaq. Ona görə çox müdaxilə eləməyə ehtiyac olmur. Əslində, kim siyasətlə maraqlanırsa, o bilməlidir ki, bu təkcə bizim ölkədə yox, bütün ölkələrdə siyasət mübarizədir. Yəni, sən mübarizəyə hər dəqiqə hazır olmalısan. Və Lyndon Johnson deyirdi ki, siyasət müharibədən çox ağırdır. Yəni, müharibənin havaqsa sonu var, siyasətin heç vaxt sonu yoxdur. Bu, o siz dediyiniz, sonu belə də bitirmək olar, siz dediyiniz kimi yox. Ona görə bu məsələdə təbii ki, sən hər zaman hazır olmalısan. Bizim də verilişimizin sonu olur, amma indi son deyil. Sadəcə biz reklamlara ayrılacaq, çünki reklamlar bizim üçün çox vacibdir, deyilmi? Reklam zamanı isə bizim internet sosial şəbəkələrimizə daxil ola bilərsiniz. Söylə adlarını. Aşağıda görürsünüz, mənim də adlar yadımda deyil. Özünüz baxın, daxil olun, bizi izləyin.
5-ci element davam eləyir. Bugünkü qonağımız Fuad Muradovdur və Fuad bəy, istəyərdim bayaq üstünə sual verdi. Siz belə siyasi belə yavaş-yavaş keçdiniz o sualdan, amma sırf sizə bunu aid etmirik. Sadəcə istəyirdim bu barədə biz danışaq, bəlkə də bu tamaşaçılar üçün də nümunə olar. Bayaq söylədi ki, Kanada'da baş nazir metroda selfie çəkdirir. Metroda selfie çəkdirir və mənə maraqlıdır ki, Azərbaycanda həqiqətənmi insan məsəl üçün qalstuk geyinməsə, kostyum geyinməsə, özünü ciddi aparmasa, cin şalvarda gəzsə və yaxud da Hüseyin demişkən metroda selfie çəksə, yəni o insanı ciddi qəbul eləməyəcəklər. Necə sən dedin ki, məsəl üçün orada bu PR bir PR addımı ola bilər. Azərbaycanda da yəqin bu PR. Bəlkə də insan özü heç istəmir özünü elə aparsın. Sadəcə məcburdur Azərbaycana uyğun bunu bir PR addım kimi eləsin, deyilmi? Çünki özüm bir neçə yerdən eşitmişəm ki, sanki elə imic yaratmayanda bir insan onu o qədər də onun işçiləri, onun ətrafı ciddi qəbul eləmir. Həqiqətən də bu siz bu fikrinə razısınız yoxsa yox? Milli Məclisin deputatın əsas işi insanların yanında olmaqdır. Hı-hı. Yəni bu bizim konstitusiyada tədbir olunmuş və Milli Məclisin nizamnaməsində də bu qeyd olunub. Yəni bizim əsas bir nömrəli işimiz insanları təmsil etmək. Bir. İkincisi, insanların müraciətlərinə vaxtı-vaxtına cavab vermək və üçüncüsü, ən vacib istiqamətində biri təbii ki, qanunvericilik bazasını təkmilləşdirmək istiqamətində işləyir. Və olduğundan daha yaxşı görüşmək də mümkün deyil. Çünki hamısı bilir ki, kim kimdir. Çalışmaq lazımdır ki, insanlarla qurulan ünsiyyət sənin vəzifən oldu, olmadı, yox. Sən insan olaraq necə yanaşırsansa o insanlara, elə də həmişə yanaşasın. Biz hamımız çalışırıq ki, bu düstura uyğun gələk. Necə gəlirik, gəlmiriksə, o 5 ildən bir seçkilərdə görünür. Əgər insanlara bizi dəstəkləyirsə, deməli, hər şey qaydasında. Anladım ki, sizin çox çətin iş rejiminiz var və elə də başa düşdüm ki, hər kəsin işi deyil bu, yəqin mənə də aiddir bu. Amma sadəcə düşünürəm ki, 100% sadəcə təsəvvür edirəm ki, səhər neçədə oyanmalısınız ki, siz bütün bu iş, çətin iş qrafikinizi yerinə yetirəsiniz və sadəcə elə bir an olub ki, düşünmüsünüz ki, niyə mən bu yolla getdim? Kaş ki, mən gəncliyinizi demək olar ki, itirdiniz, deyilmi? Mən elə düşünmürəm. Yəni, bu sual da çox müzakirə. Bəlkə kullarda eylənmək, dostlarla daha çox vaxt keçirmək, xaricə səyahətlər. Mən bir çox uğurlu insanlar söylürlər intervyularında ki, mən həmkarlar, həm yaşıtlarım diskotekaları gəzəndə mən başqa işlərlə məşğul olurdum, faydalı işlərlə məşğul olurdum və uğur qazandım. Bəs sizdə necə oldu? Mən Gənclər Təşkilatının sədri olmuşam. Ondan qabaq Gənclər Təşkilatının nümayəndəsi olmuşam. İlk tələbələri Azərbaycana gətirməklə bağlı, onların Azərbaycana tanış eləməklə bağlı, Azərbaycan reallığına tanış etməklə bağlı məhz biz məşğul olmuşuq o vaxtı. Yəni ilk Şto Qde Haqda oyununda təşkilatının məsələlərində biz məşğul olmuşuq. Deyə bilərəm ki, mənim imkanım olsaydı və seçim qarşısında olsaydı, mən yenə həmin yolla gedərdim. Müəyyən qədər biraz korrekt eləyərdim özümlə bağlı məsələlərdə. Təbii ki, bu mümkün olmayan bir prosesdir. Amma eyni zamanda mən istəyərdim ki, bizim gənclərimiz məqsəd qoysunlar və məqsədə getsinlər. Əslində, mən də, məsəl üçün, o qədər əylənən insan deyiləm, o qədər asidə vaxtlarına vaxt ayıran insan deyiləm. Heç belə bir vaxtım da yoxdur. Sözün düzü boş vaxtım olan kimi mən yalnız yatıram ki, bir balaca güc yığım. Çünki demək olar ki, bütün günlərim də yuxusuz keçir. Asidə vaxtını təşkilləyən vacib məsələlərdən biridir. Siz dediyiniz məsələlər də onun içindədir. Eyni zamanda idmanı da mən bura qoşardım ki, idmanla da necə ki, siz deyirsiniz ki, gecə klubu, diskotekalarda, onun yanında biraz idman məsələsini demək lazımdır. Hərdən yəni həyat təkcə ondan ibarətdir. Həm də biraz idman var. Elə idman elə diskoteka. İdman ola bilər. İndi o baxır hansı diskoteka gəlir. Amma əyləncə təkcə gəncliyə xas olan bir şey deyil. Cavanlıqda da əyləncə lazımdır. Fuad Muradov üçün əyləncə nədir indi? Necə əylənirsiniz? Hər bir insanlar hamısı kimi. Yəni siz hər bir yaşın yağın ki öz müəyyən qədər əyləncə üsulları var. 10 il bundan qabaqki hərəkətləri eləyə bilmirəm təbii ki. Həm vaxt baxımından, həm ümumiyyətcə mən biraz insanlarla ünsiyyətdə olduğumda həmişə deyirəm ki, siz yəni mənə görə özünüzü çox narahat eləməyin. Yəni siz necə gündəlik həyatı necə yaşayırsınız, elə də yaşayın. Sadəcə olaraq mən sizə dəstək ola bilərəm, o dəstəkdən istifadə eləmək lazımdır. Və bir günləri biz artıq sizin verdiyiniz suallar haqqında konkret düşünürük ki, biz necə eləyək ki, gənclərimizin asitə vaxtın təşkili daha səmərəli olsun,
gənclərimizin idmanla məşğul olma istiqamətində daha çox biz nailiyyətlər əldə edirik. Yəni bu məsələlər artıq əgər bundan əvvəl biz sadəcə olaraq bu haqda düşünürdük və çalışırdıq ki, bir ictimai fikir bu istiqamətdə formalaşsın. Bir günləri biz çalışırıq ki, qanunvericilik istiqamətində konkret olaraq bu addımları ataq. Yəni sağlamlıq çox vacib məsələlərdən biridir. Xüsusən də müharibə şəraitində olan ölkə üçün. Mən Rənar üçün demək istəyirəm, üzr istəyirəm. Mən Fuad müəllimlə, misal üçün, rock konsertdə olmuşam, görmüşəm Fuad müəllim rock konsertdə olanda və bir çox gənclər üçün keçirilən tədbirlərdə Fuad müəllim qeyri-rəsmi, hətta geyimdə orada iştirak edir, özüm görmüşəm. Yəni, sən də o istiqamətə yönəlirsən də. Mən həmişə gənclərlərəm. Ümumiyyətlə, məncə Hüsniyənin də belə bir arzusu var, çünki bizim qonağımız Gənirə xan Paşayev olanda Hüsniyə çox sorğu sual edirdi ki, necə gənc yaşında, yəni, Mən sadəcə olaraq sual vermişdim. Sadəcə sual idi. Və Fuad müəllim söylədi və hətta Rüfat oxuyanda da orada belə bir fraza keçdi. Gənclərin səmərəli məşğuliyyəti. Və mən artıq başa düşdüm ki, belə bir parlamentdə komitə yaradılıb və orada artıq bu suallarla peşəkarcasına məşğul olacaqlar. Amma hər halda bugünkü gənclərin səmərəli məşğuliyyəti nədir? Və ümumiyyətlə, gənclərimizlə bugün siz razısınızmı? Mən bizim gənclərimizdən çox razıyam. Hamı ilə? Bu, yəni, PR xod deyir. Bu, mənim belə bir fikrimdir. Hamını mən deyə bilmərəm, amma o kontingent ki, biz olanla işləyirik, yəni biz olanla daim ünsiyyətdəyik. Yəni, bugünə qədər həm gənclər təşkilatı istiqamətində, həm idmançılar, həm bağlı istiqamətdə demək olar ki, Azərbaycanda bilavasitə və yaxud da birbaşa belə bir təşkilat və belə bir idman cəmiyyətləri yoxdur ki, biz olan ünsiyyətdə olmuyor. Yəni, biz bu fikirləri həm indi nəzərə alırıq, bundan qabaq da nəzərə almışıq. Biz düşünürük ki, federasiyalar, idman klubları, fitness klubları, yəni müxtəlif istiqamətdə olan idman cəmiyyətləri mütləq şəkilində müəyyən qədər siyasi istiqamət üzrə gedməlidir. Və o vaxtı bu istiqamət məhz idman infrastrukturu yaranması ilə bağlı oldu. Yəni, sən idmanla məşğul olmaq istəsən də bunun üçün imkanlar lazımdır, bunun üçün infrastruktur lazımdır. Ona görə həm olimpiya komitələrinin və olimpiya komplekslərinin tikilməsi, eyni zamanda gənclər evlərinin tikilməsi. Yəni, bu nə qədər sizin üçün yorucu olsa da bu məlumatları mən sizə verməliyəm. Çünki... Yəni, o qədər yorğun görünürük. Yox, adətən belə... Yorucu deyil. Belə məlumatları heç də asan deyil qabul eləmək, amma reallıq ondan ibarətdir ki, məhz bax, bu balaca addımlardan böyük bir siyasət formalaşır və bir günləri bu siyasət nəticəsidir ki, biz Avropa oyunlarını həyata keçirə bildik, biz indi digər böyük tədbirlərə hazırlaşırıq və bu artıq Azərbaycan üçün normal bir hala çevrilməyə başlayır. Yəni, insanlar böyük idman tədbirləri, bu özü də bir mədəniyyətdir. Yəni, bu haqda biz danışanda, İndi biz hərdən qınayanlar da olur, yol bağlandı, yol açıldı, bu məsələlər olur, narahçılıq. Amma biz gəlib çatmalıyıq bu məsələlərə. Necə ki, siz başqa ölkələrdən misal getirəndə, siz axı bilmirsiniz, onlar hansı yolu keçiblər, gəlsinlər bu günləri misal olaraq çəkilə bilsinlər. Ona görə bu yol mütləq gedilməlidir. Ünsiyyətdə olduğumuz çoxlu progresiv, aktiv gənclər var, amma ünsiyyətdə olmadığımızda bir çox insan, gənclərimiz var ki, hansılar ki, belə köbut desəm, inkişaf etməkdən rəsmən imtina da edirlər. Bunu sosial şəbəkələrdə də görmək olur onların gördüyü işlərdən, yazdığı şərhlərdə. Bəs onları necə bilavasitə də olmasa, nə bilim, ya kütləvi informasiya vasitəsilə, ya hansısa bir verilişlər vasitəsilə, necə onları motivasiya eləmək olar ki, onlar da qoşulsunlar? Siz istəyirsiniz, hamısı eyni fikirləşsin? Əksəriyyət heç olmasa eyni fikirləşsin. Çünki bəzi sözünü deyəndə artıq... Daha doğru, daha düzgün seçimlər etməyə bacarsınlar. Yəni, aqressiya filan baxımdan söylənilir bu şeylər. Ya və yaxud savad azlığından görsən ki, hansısa üsullara əlatırlar, hansısa köbut nəticələr nümayiş elətdirirlər. Yəni, onlar yəqin ki, normada olmalıdır. Hə, ondan hədsiz dərəcə zövq alırlar. Yəqin ki, bu normativlərə sığmır da, bu olmalıdır. Eynilikdə, başqa şeylərdə isə hər kəsdən öz azad fikri var. Məsəl üçün, Fuad bəy daha pozitiv yanaşdı buna. Ola bilsin ki, onun ətrafında yalnız elə gəncləri görür. Mən sadəcə düşünürəm ki, daha real belə piyada, küçədə gəzərkən və yaxud da hansısa bir həyətə daxil olarkən, görürsən ki, 20 ilin
20 il bundan öncə olan uşaqlar, gənclər, onlar tamamilə başqa cür geyinirdilər, başqa cür danışırdılar, başqa cür həyatda oynayırdılar. İndi tamamilə başqa cürdür. Pisdilər yəni. Bu məsələdə mən Fuad müəllimdən razıyam ki, bugün gənclərimiz 20 il bundan olan gənclərimiz kimi deyil. Daha savadlı, daha ağıllı, daha progressiv və daha kreativ. Mən kütlədən danışıram. Məsəl üçün, o da var, bu da var. Məsəl üçün, mən bugün uşaqların həyatda futbol oynayan uşaqlara baxanda, onların, yəni ki, onlardan eşitdiyim kəlmələri və yaxud da onların görünüşü, necə geyiniblər, özlərini necə aparırlar, necə davranırlar. 20 gündən qabaq heç uşaqlar futbol oynayanda pis-pis sözlər demirdilər. Sən Sovetskidə məndən böyüsəydin, sən görsəydin orada uşaqlar necə və həmin uşaqlar indi haradadılar və necədir. Mənə elə gəlir ki, uşaqlar uşaqlıqda... Hüsniyə, əslində mən də olur, həmin küsur yaşamışam. Ona görə nağıl danışmam burada. Bəli, bir çox idollar var ki, indiki yeni yetmələr və yaxud uşaqlar özlərini onlara oxşatmağa başlayırlar. Yəni, hətta onlar da fərqlidir. Antigoylar da yəqin ki. Bunlar. Həmişə olub da, həmişə kiməsə oxşadılar. Yəni, bu dərəcədə olmayıb, deyil mi? Yəni, əvvəl bəzi sözü azlıq idi. Mənə elə gəlir ki, hal-hazırda daha çox şəraitdə yaradılıb gənclər üçün və gənclərimiz indi daha çox oxuyurlar, daha savadlıdırlar və... Bu müzakirə hər zaman olacaq, bu da normaldır. Yəni, biz əslində bu müstəqillik deyəndə ola bilsin, çoxsu bunu hələ tam dərk eləmir. Bu normaldır. Əgər sən artıq yaxşı həyata öyrəşmişsənsə, sən artıq bu vaxtda danışmırsan. Amma həmin o, sən yaratdığın mühitdə bir problem yaranan kimi, təbii ki, ona görə neqativ cəmiyyətdə həmişə olacaq. Sadəcə olaraq biz çalışmalıyıq ki, biz başa düşək ki, bu dövlətin müstəqilliyi, dövlətin qorunması ən vacib məsələlərdən biridir. Belə gənclər var ki, tamamilə fərqli düşünür. Onlar fərqli düşünürlər ölkənin gələcəyi ilə bağlı, onların fərqli düşüncəsi var. Hələ müstəqil ölkə də ona görə vacibdir ki, onlar o fikri ifadə edə bilirlər. Onlar deyə bilirlər, bəli, mən bundan razı deyiləm. Mən bunu belə görürəm. Və təbii ki, orada artıq biz bunu bıraxırıq insanların seçimlərinə. Amma reallıq ondan ibarətdir ki, bir günləri ölkədə gedən proseslər son nəticədə və proses olaraq insanlara çox müsbət təsir edir. Təbii ki, gənclərimiz təbəqəyə bölünüb və bunu hər birimiz bilirik bugün. Ona görə Hüsniyyənin də sözlərində həqiqət var, Anarın da sözlərində həqiqət var. Mən düşünürəm ki, hə, təbii ki, qürur verəcək gənclərimiz çoxdur. Hətta körpələrdə belə artıq ağıllardan daha inkişaf eləmiş olduqlarını, onlar üçün söylüyürlər də 21-ci əsrin uşaqları. Körpə-körpə bir yaşında uşaqlar belə artıq görürsən ki, yeni texnologiyalardan bizdən yaxşı başlarını çıxartmağı bacarırlar və belə qənaətə gəlirsən ki, bunlar indi gələcəkdə görünələri bacaracaqlar və necə inkişaf etmiş olacaqlar. Amma Ranarın söylədiyi, Rüfətin söylədiyi gənclər də az deyil. Hansıların ki, həqiqətən də milli, mənəvi dəyərləri artırmağa çox böyük ehtiyacları var. Yəni, onlar daha çox oxumalıdırlar, daha çox mütaliə etməlidirlər və elə Rüfətin dediyi kimi idealları başqaları olmalıdır. Yəni, onların idealları sanki doğru deyil. Bunu da onların yazdıqlarından, fikirlərindən, söylədiyi mahnılardan, dedikləri şeirlərdən, danışdıqları aforizmlərdən bilmək olur. Fuad müəllim, saytınızda maraqlı bir müsahibəyə rast gəldim. Demək, orada söylüyorsunuz ki, sizə müraciətində kim o dövrdə, yəni indinin söhbəti deyil, kimi işıq pulunu vermək üçün müraciət edir, kimi uşağını işə düzəltmək üçün müraciət edir və siz belə bir fikir səsləndirmişsiniz ki, mən uşaqlıq dostlarımla bərabər bir fond yaradacağım. Və söz verirəm ki, bacardığım qədər sizə yardımcı olacağım. Bu söhbət sizin 29 yaşınızda olub və üzərindən 7 il keçir. Fondun vəziyyəti necədir indi? Çox yaxşı sualdır. Əslində, bu işlər hələ 2005-ci ildən gedir. Aha. Biz, müəyyən bir siyahı var, o siyahı üzrə biz bilirik ki, kimin hansı problemləri mövcuddur. Təbii ki, bizim çərçivədə, yəni bu qlobal bir məsələ deyildi. Biz bilirdik ki, məsəl üçün, mənim orada 40 mindən çox seçkim var. Mən bilirdik ki, təxminən artıq bir ildən sonra kimin hansı problemləri var. Yəni, bizdə bütün bu qrafiklər var. Hansı müraciət olunur, nə vaxt bəli. Siz mənə desəsiniz ki, bir yaxsın əməkdaşın biri Hətayda yaşayır. Baxı müraciətini etdi. Yox, etmədim. Sadəcə olaraq küşəyən dedi və mən təxmin olaraq dedim ki, bu hansı... Orada hansı bir tipi spesifik problemlər mövcuddur. Yəni, biz bu işə peşəkar üçün yanaşırıq. Yəni, bu həm mənəvi məsələ ilə bağlı bu vacib məsələdir. Eyni zamanda da bu bir yanaşma olmalı. Həritəmiz var ki, biz bildik ki, xeyir şərəvi harada yerləşir, insanlar yasları olanda harada yığışırlar, olan hansı problemlər orada mövcuddur. Yəni, bu işlər gedir və
fürsətdən istifadə edərək mən dostlarıma təşəkkürümü bildirmək istəyirəm ki, onlar biz də təşəkkür edirik. İllər boyu bu işi bizlə birlikdə həyata keçirin. Təbii ki, bayramlarda da xüsusi yanaşma olur və s. Amma bu yəni onun üçün deyil ki, siz sual verdiniz buna cavab. Biz bu haqda heç vaxt danışmırıq, çünki biz düşünürük ki, hər bir insanın əgər büyünər imkanları varsa, o imkanlardan maksimal istifadə eləmək lazımdır. Təbii ki, bu bütün istiqaməti əhatə eləyə bilməz, amma bizim üçün yaxşı nümunə var. Bu Heydər Əliyev fondudur. Siz bilirsiniz ki, Mehriban xan təşəbbüsü ilə yüzlərlə körpə uşaqları, müalicəsi, onların xaricə göndərilməsi, eyni zamanda mədəniyyət istiqamətdə. İndi elə şeylər var ki, misal üçün o çox müzakirə olunmur, deyilmir. Amma mən bilirəm ki, Heydər Əliyev fondu bir günləri biz özümüz də nə qədər ora müraciət eləmişik. Yəni, belə nümunələr Azərbaycanda çoxdur. Nə deyimsə, dostlar, Allah bizim dördümüzə də elə bir imkan və şərait yetirsin ki, bax, biz dördümüz də həmin o dostlar fondunu yaradaq və kimin nəyə ehtiyacı varsa az da olsa kömək etməyə çalışaq. Təşəkkür edirik, ümidvarıq ki, davam da edəcək və bu məqamda qısa fasilə ayrılmalıyıq, çünki qarşıda bizə reklamlar gözləyir, amma reklamlardan sonra dərhal qayıdırıq studiyaya. Çünki maraqlı söhbətimiz davam edəcək. Bax belə, əziz dostlar, 5-ci element verilişi davam edir və qonağımızla maraqlı söhbətimiz də həmçinin. Və mənim də sizə bir sualım var. Mən sizin Facebook səhifənizə baxanda orada görürəm ki, sizdə hər ay qəbul günü keçirilir və oradan şəkillər də hətta görürəm və mənə çox maraqlıdır bu qəbul günlərindən sonra onun nəticəsi olaraq hər hansı bir statistik məlumat, nə bilim, məcaz mühəndisi, top list varmı müraciətlər, ən çox nəyə görə müraciət edirlər sizə? Təbii ki, hər bir Milli Məclisin deputatı insanları qəbul edir, vətəndaşları qəbul edir. Komitə sədrləri də ayda bir dəfə mütləq şəkilində qəbul eləməlidirlər. Bu haqda elanlar da çıxır, kütlə informasiya vasitələrində və eyni zamanda bizim öz dairələrimizdə də görüşlərimiz olur. Əgər belə bir vacib məsələ olur ki, kütləvi müraciət olur, biz onunla görüşürük. Amma biz statistika aparırıq. Mən burada sizin üçün müəyyən hesabatda getirdim ki, sizin üçün maraqlı olsun. Misal üçün, biz sizə əgər mənə sual verirsiniz ki, yanvar ayında biz nə qədər insan qəbul eləmişik və onların əsas problemləri, əsas istəyirlər nədən ibarət olur. Mən təbii ki, kompüter vasitəsilə sizə göstərə bilərəm və sizə deyə bilərəm ki, hansı məktublar, hansı müraciətlər, hansı istiqamətdə gedib. Deyək ki, yanvar ayında ən çox müraciətlər olub iş və məşğulluqla bağlı. İkinci yerdə məişət problemləri idi. Üçüncü yerdə abadlıq işləri idi. Maddi yardımlarla bağlı müraciət olub və digər. Və eyni zamanda bizim yerlərə də keçirdiyimiz bütün görüşlər, onlar qeyd olunur. Bu müraciətlər həm elektron müraciətlərdir və eyni zamanda biz maksimal olaraq insan faktını burada azaltmışıq. Yəni, istənilən insan yazılanda biz bilmirik o insan kimdir, biz onu tanımırıq. Yəni, o sadəcə olaraq yazılır və bizdə xüsusi elektron forması var və orada qeyd edirik ki, onun hansı məsələ ilə bağlı müraciət lazımdır. Çünki hərdən olur ki, insanlar deyək, biz müraciət elədik, bizdə cavab olmadı və s. Onda biz baxırıq və deyirik ki, filan vaxt sizə cavab olub, nəticəsi də bu olub. Əla. Fuad müəllim, gəlmədən öncə təbii ki, saytınıza baxdıq, məqaləri bir qədər vərəqlədik. Hər hansı bir qızığın polemikada adınızı görmədik. İnsanlarla sanki itibucaqları asanlıqlaşmağı bacarırsınız. Yoxsa pressanın yazmadığı məqamlar var? Pressa hər şey yazır, yaxın ki. Sadəcə olaraq, mən biraz qalmaqallı məsələlərdən və ümumiyyətcə, məsələlərin sakit həllini tərəfdarıyam. Amma əgər o polemika sadəcə olaraq məhz polemika həyatında həyata keçirilirsə və heç bir nəticəsi olmayacaqsə, mən çalışıram ki, o polemikadan uzaqdır. Gəldiyi verilişimizin əvvəlindəki sualı, siyasət məsələsi, yəni ev məşət. Bəli. Ona görə insanlar öz fikrini deyir, bəzən emosional. Və sonradan olanla söhbət eləyəndə onlar da hiss edir ki, heç buna ehtiyac yox idi. Amma təbii ki, parlamentdə polemikalar olur, çox qızğın müzakirələr olur. Ola bilsin, indi hamısı efirə düşmür. Yə, bu normaldır. Dünyanın hər yerində Fidan xanım belədir. Yəni, parlamentin, hətta parlament saatı deyirlər, bütün ölkələrdə bir-bir verilmiş, cəhz bir saat göstərirlər. Amma parlament iclası 6 saat, 7 saat, bəzən ondan da çox olur və orada müxtəlif fikirlər müzakirə olur. Sadəcə olaraq, İnsanlara nəticə lazım, insanlara bizim eman etdiyimiz qanun lazım.
Düzdür, bəziləri təbii ki, şov da istəyir. Bir çox ölkələrdə bu var. Amma biz çalışırıq ki, konkret nəticə əldə olunur. Amma mənim çox məyus edən bir məsələ var. Bu, yenə də bu gəncliklə bağlıdır və daha dəqiqləşdirsəm və düzgün desəm, bu yaş diapazonudur. Hansı kriteriyalarla gənclərin yaşı müəyyənləşir, Fuad müəllim? Yaxşı sualdır, tez-tez verilən sualdır. Bizdə qanunvericilikdə 35 yaşına qədər idi gənclərin yaşı. Azaltdılar. Azaltdıq. 29 yaşa qədər. Bəli, yədi 29 yaşı. Yəni, bu BMT-nin bütün dünyada qəbul olunmuş yaş kriteriyası var. Və əgər biz BMT-dən, Birləşmiş Millətlər Təşkilatından fərqi düşünürüksə, deməli, biz fərqli argument getirməliyik ki, niyə görə bizim yaş 35 yaşa qədər idi. Orada bir nüans var idi. O nüans da onunla bağlı idi ki, biz o vaxtı yeni bir proqram başlamışdı. Bu sosial ipoteka, gənc ailə və s. Və onda düşünülmüşdü ki, bəli, gənc ailə 35 yaşına qədər biz qaldıraq o vaxt ki, yaş limitini ki, həmən 35 yaşlı insanlar həmən o gənc ailəyə daxil ola bilsinlər. Amma sonra biz fikirləşdik ki, biz gənclik yaşını normal bütün dünyada qəbul olunan yaş şərtini çatdıraq. Amma eyni zamanda gənc ailə ilə bağlı o statusu saxlayaq. Ona görə kompromis bir variant oldu və gənc oldu, gənc, necə ki, gənc yaşında olmalıdır. Gənc ailə də oldu, gənc ailə yaşında ki, həmən o proqramdan bəhərlənsin. Biz gənc ailə yalnız o siyahı da ola bilər. Mən də bu ay sizə qoşulmuşam uşaqlar. Təbrik edirəm. Artıq 29 yaşı tamam oldu. Vav, wow, lap, bu söhbətdən sonra lap depressiya düşdü. Mən elə bilirdim ki, mən gəncəm, amma sən demə, məni artıq siyahıdan çıxardıblar. Çox pis. Mənim 34 yaşım var, 28, 25, 20 neçə yaşlı gənclərə fora verərəm. Və Fuad müəllim, ümumiyyətlə, hər bir peşədə olur da bizim də aparıcılarıq, bizim hansı bir rəğbət bəslədiyimiz aparıcı var idi, biz uşaq olanda, gənc olanda və yaxud başqa peşələrdə, siyasət aləmində belə şeylər olunmur, sizin hər hansı bir rəğbət bəslədiyiniz dünya siyasətçisi var. Tarixinə biz baxsaq, təbii ki, müasir dövrün gəncləri bizim üçün Ulu Öndər Heydər Əliyev siyasətçi kimi, milli lider kimi çox böyük örnəkdir və misal üçün mənim bu istiqamətdə formalaşmamda bu öndərin çıxışları, onun yanaşmaları əsas olur. Eyni zamanda, əgər biz dünya miqyasından danışırıqsa, elə Atatürkün özü də, Ulu Öndər Heydərin özü də, George Washington özü də, Indira Gandhi, yəni bu insanlar Ulu Öndər Heydərli o siyahıdadır. Çünki bu insanlar bütün ömrünü öz ölkələrinə həsr ediblər. Fuad müəllim, siz bir neçə il Televiziya Yayım Şurasının üzvü olmuşsunuz. İctimai Televiziya. İctimai Televiziyanın Yayım Şurasının üzvü olmuşsunuz. Odur ki, televiziyadan o qədər də uzaq insan deyilsiniz. Televiziyamız haqqında nə deyə bilərsiniz bugünkü Azərbaycan televiziyası haqqında və gənclərimizin televiziyası da olması haqqında? Adətən mən fikirləşirəm ki, bəlkə də bəzi məsələlərə elə qırağdan baxsan yaxşı olur. O cümlədən televiziya. Yəni, televiziyanın həyatına daxil olanda mən gördüm ki, hamısı göründüyü kimi deyil. Hərdən baxıram, çalışıram ki, bilim televiziyada nə baş verir. Düzdür, hər zaman eləmək olmur onu, amma mən çox şadam ki, bir günləri həm aparıcılarımız, həm texniki heyət, əksəriyyəti gəncdir. Yəni, bu çox normal prosesdir. Sadəcə olaraq, müəyyən qədər nəzəriyyə də lazımdır. Mən bilmirəm, bizim televiziyalarımız hansı nəzəriyyə ilə həyata keçirirlər öz layihələrini. Müəyyən nəzəriyyə olmalıdır yaxın ki, mən bilmirəm onu, açıq istə deyirəm. Mən düşünürəm ki, misal üçün, reyting təbii ki, vacibdir. Amma belə məsələlər var ki, onlar heç vaxt reytingdə olmayacaq. Yəni, reytingi yaradır birinci aparıcılar, təbii ki. İkinci də qonaqlar yağın ki. Və əgər çoxları, misal üçün, bəyənir ki, verilişin formatı çal-çağır olmalıdır, yəni musiqi olmalıdır, ona da baxmaq lazımdır ki, son nəşədə biz nə istəyirik? Bizim o həmən auditoriyaya göndərdiyimiz ismaricilər nədir? O baxımdan mən düşünürəm ki, bizim bu istiqamətdə çox ciddi işlər görməliyik biz. Çox ciddi işlər görməliyik. Bu o demək deyil ki, hamısı sizin kimi qalçıqda olmalıdır verilişlərdə və s. Sadəcə olaraq bu o deməkdir ki, biz bilməliyik biz nə istəyirik. Və nəzərə alsaq ki, Azərbaycanda əksər televiziyalar özəldir. Tez-tez bizə də irad bildirirlər ki, siz orada parlamentdə bu qanunları biraz sərtləşdirmək lazım və s.
Yəni qanun sərtləşdirməklə məsələ həll oluna bilməz. Mən bilirəm ki, məsəl üçün seriallarla bağlı deyəsən dövlətin dəstəyi var idi. İndi yenə hansısa bir istiqamətlər olacaq. Yəni əslində bizdə heç vaxt bu seriallar olmamışdı. Biz Avstriya vaxtında danışanda bu həm də teatrdır, həm də kinodur. Həm də mən məsəl üçün bu yaxınlarda gördüm ki, mənə dəvət eləmişdilər bu pantomim teatrı deyək ki, də mənim çox xoşuma gəldi. Və mən inanıram ki, Google da vacibdir, telefon da vacibdir, amma o da çox vacibdir. Məsəl üçün mənim çox yaxşı yadımdadır, siz bir vurğuladınız. Mən də elə siz yaşadığınız ərazidə yaşamışam. Və mənim çox yaxşı yadımdadır ki, insanlar bir-birin evlərinə necə qonaq gedirdilər. Yəni bizim qapımızın belə bir kəftəsi var idi, o həmişə açıq idi. Yəni məsəl üçün mən heç bilmirdim bizim evimizin açarı harada olur. Çünki o heç kimə lazım deyildi. Biz elə hamısı gəlirdi bir-birinə qonaq. Bu günləri kimsə kimin yanısı qonaq gedəndə bu Avropanın deyirsiz təsiri, bax budur. Mənfi təsiri mən düşünürəm ki, budur. Biz çalışmalıyıq ki, biraz həyatımızı zənginləşdirək və düşünək ki, bizim son nəticədə insanlardan gözləntilərimiz nədir? Bu çox vacib məsələdir və hər adam əslində, indi burada biz sizə hesabat getirmişik, bu ictimai üçündür. Amma ən vacib məsələdən biri odur ki, insan özünə hesabat verir. İnsan özünü heç vaxt alada bilməz. Ona görə bu televiziyanın bağlı yaxın ki, insanlar düşünməlidir. Yəni, bu günləri dövlət bütün şəraiti çalışır, yaratsın, amma hər şeydə dövlətə bağlamaq olmaz. Dövlətin nə qədər də imkanı olmasa, biz hamımız desək ki, bu da olmalıdır, bu da olmalıdır, bu da olmalıdır, o mümkün deyil. Heç yanda mümkün deyil. Ona görə düşünürəm ki, bu çox vacib məsələdən biridir. Yəni, bizim üçün televiziya bir günlər çox vacib məsələdir və mən inanıram ki, o istiqamətdə də bizim ciddi nailiyyətlərimiz olacaq. Biz də buna inanırıq. Bunun üçün də ya biz reytinglərdən azad olmalıyıq və yaxud da reyting sistemini ümumiyyətlə dəyişmək lazımdır. O, böyük bir müzakirə mövzusudur. Və verilişimiz yavaş-yavaş sona çatır. Mən Fuad müəllimə belə bir sual da vermək istəyirəm. Verilişimizin əvvəlində dedi ki, əlbəttə ki, istər-istəməz insan dəyişir. Və mənə çox maraqlıdır Fuad müəllimin ətrafındakı dostlar indi kimdir? Elə Milli Məclisin digər üzvləri, yoxsa köhnə dostları hələ qalıb yanında, yoxsa dəyişib qalmayıb? Milli Məclisdə 125 nəfər var. Yəni, təbii ki, 2005-ci ildən özümə orada qofta qazandım parlamentdə, amma 90% mənim dostlarım parlamentdən deyil. Yəni onlar, biz bir yerdə oxumuşuq məktəb illərində, universitetdə olmuşuq və təbii ki, gənclə hərəkində olmuşuq. Əla. Burada deyənləri hər şeyin təzəsi dostun köynəsi. Dostun köynəsi. Hüsniyyət dostlardan soruşdu. Siz verilişin elə əvvəlində də qeyd elədiniz ki, işinizdən, bugününüzdən, dünəninizdən, hər bir şeydən çox razısınız və öz üzərimdə söylədiniz ki, xırda karakter edib. Yenidən elə bu sahədə, bu istiqamətdə də gedərdim. Əla, yəni bu çox gözəl bir nəticədir. Gənc olmağınıza baxmayaraq bu nəticəni bu gün söyləyə bilirsinizsə. Son blokumuzda biz az da olsa ailəyə də toxunuruq. Balalarınız, xanımınız sizi bu işdə dəstəkləyirmi? Balalar nə boydadılar, nəyə məşğuldular? Onların ideoloji baxışları haradır, necədir, necə köklənib? Adətən ailə mövzusunda mən danışmıram, amma sizin üçün günləri biraz olsa alaqlandırmaq olar. Çox az olsa. Çünki mən düşünürəm ki, bir neçə mövzu var ki, o mövzular insanın özünküdür. Onu, o özün üçün olmalı. Təbii ki. Çünki müəyyən qədər insan üçün ictimaiyyətdən kənar nəsə saxlamaq lazımdır. Mənim üç evladım var. İki oğlum, bir qızım. Həyat yoldaşımdan da biz ictimai fəaliyyətdə tanış olmuşuq. Mənim yanımda işləyib. Belə demək olur, olarsa gəl. Və bu gündə ən əsas işi var, o da bizim evlatlarımızın təhsili ilə, gündəli həyatı ilə məşğul. Bəs evlatlarımızı gələcəkdə siyasətdə görmək istəyərdinizmi? Hansında ona meyilliyi var? Hələ balacadırlar, böyüyün 10 yaşı var, amma... O qədər də balaca deyil. Mən düşünmürəm ki, mən onlara deməliyəm, siz kim olmalısınız? Bizim adətən valideynlər uşaqlara çox təzir göstərdi. Mən ondan razı deyiləm. Ona görə mənim fikrimcə təmsəmmi olaraq isə deyirəm bu, yəni heç bir xüsusi fikir deyil, bu tam səmmi olaraq fikirdir ki, bir nömrəli mənim vəzifəm olmalıdır ki, uşaqlar yaxşı təhsil alsınlar.
Amma sonraki istiqamət onlar özləri müəyyənləşdirməlidir. Təbii ki, o görünür, meyillik var siyasətə yoxsa yoxdur. Yəni, istər-istəməz siyasi mühit mövcuddur, evdə də mövcuddur. Çünki onlar başqa şeyə baxmaq istəyir, mən xəbərlərə baxmaq istəyirəm, deyək ki. Artıq onlar ya məcbur olub mənlə baxmalıdırlar, ya da ümumiyyətcə baxmalıdırlar. Ha, yəni seçim qoymuşsun onlara. Sən onlarla çirki filmlərində baxmalısın. İndi nəzərə alıram təbii ki, amma belə olur ki, yəni mən mütləq baxmalıyam. Və yaxud da biz elə eləyirik ki, kompromis variant olsun. Çox vaxt onlar mənə razılaşırlar. Və Fuad müəllim, bizim verilişimizin sonuna yaxın sizin üçün xüsusi bir rubrika hazırlamışıq. Cəmiyyətimizdə baş verən bir çox hallara istəyərdik ki, siz sanki bir ad verəsiniz. Yəni, yarımçıq cümlə şəklində biz söyləyirik, siz isə onları tamamlayırsınız. Başlaya bilərikmi? Maşının pəncərəsindən zibili küçəyə tullayan insan. Faciədir. Ana dilində qəsdən danışmaq istəməyən insan. Necə deyirlər? Piyar xod, piyarsız deyir. Piyar attım, bəli. Ay, bax, o piyar attımdır. Tramvay və trolleybuzlar qayıtsa? Çox yaxşı olar. Memarlıq binalarını sökmək? Təhlükəlidir. Siyasi cavab. Diplomatik. Ağac yeni yol salmada mane olarsa? Mən cavab verməliyəm. Davam eləməlisiniz. Əgər mane olarsa ağac, yolu çəkmək lazımdır. Yəni, ağacdan keçməkdə. Siz cavab istəyirsiniz, mən də sizə cavab edəm. Cavab, siz şərt cavabıydı, o cavab da verildi. Diplomatik cavab. Yox, dedi ki, yolu çəkmək lazımdır. Çəkmək lazımdır. Ağacın üstündən, mən inanıram ki, ağacın üstündən yox. Mən də ümid varam. Küçə heyvanlarını məhv etmək? Cinayətdir. Hər bir insanda mədəniyyətin göstəricisi ilk növbədə. Digər insanlara yanaşmasıdır. Və sonda, məndən asılı olsaydı? Bir neçə əlavə dil də öyrənərdim. Üç dil var, bir neçəsini də əlavə. İngiliz, fransız, rus. Hansı dili əlavə edərdiniz bu siyah? Çox böyük məmuriyyətlə Çin dilini öyrənərdim. Çox böyük məmuriyyətlə və Alman dilini. Bəlkə bizneslə məşğul olmaq istəyirsiniz artıq. Sizdə ki, bu əzm var, mənə elə gəlir ki, siz onları öyrənəcəksiniz. Təəssüf olsun ki, vaxt biraz ona imkan vermir. Vaxt bizə də imkan vermədi ki, sizinlə söhbəti bir neçə saat edək. Təəssüf ki, saat yarım ərzində çalışdıq ki, bütün suallarımızı amma sizə... Amma bir balaca vaxt taparıq öz ədədəvi sualımız üçün. Əlbəttə. Ki, işıqlarımız bugün nəsə sönüb, amma yenə də soruşmaq istərdik ki, sizin bəs Fuad bəy, 5-ci elementiniz nədir? Uğur sizcəniz. Mən üçün çox vacibdir ki, yəni müstəqil ölkə olsun və dövlətçilik ənənəsi olsun. Yəni mənim üçün o element, əgər biz özümüzdən danışırıq, bu element məhz müstəqilliyin olması. Təşəkkür edirik. Təşəkkür edirik ki, bugün öz dəyərli vaxtınızı ayırıb bizim 5-ci elementin 5-cisi oldunuz və yeri gəlmişkən bu Port Baku jurnalını bizdən sizə kiçik bir hədiyə götürün. Sizə uğurlar arzu edirəm. Açığı, bu dəvəti alanda mən adətən ona görə yox ki, istəmirəm. Sadəcə olaraq rejim belədir ki, belə tip verilişlərə mən gedə bilmirəm. Və bu, yaxın ki, ilk belə formatda verilişdir ki, mən iştirak edirəm. Çünki yeganə bu formatda verilişdir məncə. Sizin veriliş baxılır və çox müsbət fikirlər var bu veriliş haqqında. Çünki mən də maraqlandım həm dostlarımdan, həm ümumiyyətcə bu veriliş cəmiyyətdə necə qəbul olunur. Çox müsbət qəbul olunur və mən sizin hər birinizdə öz həyatınızda uğurlar arzu edirəm. Əgər sizin öz həyatınızda hər şey yaxşı olacaqsa, siz mütləq şəkilində o yaxşı emosiyaları insanlara çatdıracaqsınız və onlar əgər ola bilsin gün ərzində biraz negativ emosiyalar çox idisə, sizin verilişə baxandan sonra yaxın ki, pozitiv emosiyalar daha çox olacaq.
Təşəkkür edirik. Sizə də bu verilişdən sonra, çünki müəyyən məsələlər vardı, məncə tamaşaçılara çox narahat edən məsələlər vardı. O barədə biz bugün danışdıq. Təşəkkür edirik bir daha qonağımıza və sizə, hörmətli tamaşaçılar. Amma biz, o demək deyil ki, sizinlə sağollaşırıq. Çünki verilişimizə formatını artıq yaxşı bilən tamaşaçılar bilir ki, biz qısa fasilədən sonra yenidən qayıdacaq studiya və hələ də maraqlı söhbətlərimiz davam edəcək. Bizim verilişimiz isə xoş gedir, çünki bitiririk və bugünkü qonağımız digərlərindən mənim fikrimcə çox fərqlənirdi, olduqca fərqləndi. Bəli, razıyam. Həm də ki, qonağımız digər qonaqlarımızdan daha gənc olduğuna baxmayaraq, biraz veriliş elə bir ki, biraz ağır getdi, deyilmi? Ağır deməzim, yəqin daha ciddi, daha biraz üslubca fərqli getdi ola bilər. Çünki elə bəyək danışdığımız bir söhbət var idi, o imic məsələsi. Yəni ki, bizim də qonağımızın bugünkü imici hardasa bizə heç imkan vermədi o qədər ki, biz bir balaca relaks edək. Yox? Yəni, qalstukda keçdi verilişimiz, onu demək istəyir. Ola bilər. Razıyam. Amma bu da normaldır. Yəni, verilişimizin elə əsas mahiyyəti əvvəldən sən yaradanda oydu da müxtəlif sahələrin insanları və onların uğur sirləri. Biz də ona nail oluruq. Əla. Yaradan. Yaradana bir algı. Ən yaradana bir algı. Sağ olun, tamaşaçılar. Gələn həftə bizi eyni vaxtda gözləyin. Sağ olun. Sağ olun. Açıq üstə deyim ki, maraqlı formatdır və maraqlı verilişdir. Adətən mən ilk dəfədir belə verilişdə iştirak edirəm bu formatda. Verilişə və onun aparıcılarına uğurlar arzu edirəm. Ümid edirəm ki, burada müzakirə olan məsələlər bizim gənclərimiz üçün maraqlıdır və inanıram ki, məhz belə maraqlı verilişlərlə biz həm öz iç maraqlarımızı çatdıra bilərik və eyni zamanda insanların zövqlərini də onların bəyəndiyi istiqamətə yönəldə bilərik.